Çoban oğludur. 1956-cı təvəllüdəm. Bu sənətlə mən hardasa 82-ci ildən işləyirəm. Günü bu günə kimi də bu sənətin qulluğundayam. Bu əşyalar çox gözəl bir əşyadır. İnsana xidmət edən əşyalardır. Bunlarda turşu boçqasıdır, şərabdır, meyvə araqlarıdır, saxlanılan pivədir. Bundan istifadə edənlər həmişə sağlam olur. Qadınlar üçün də, ev üçün də, ailə üçün də dipçəklər düzəldirəm, palıd ağacından, limon qabları düzəldirəm. Pendir boşqasıdır, nəhrədir, hamısının da qapağı var. Ah, qapaqları da budur. Dəsmal sarırlar, çörək yığırlar bunun içində. Bunun içində nə kiflənmir, nə də barramır. Bu konyaktır, bu tam boşqadan öz rəngini götürübdür. Bu boşqada ucu haradasa bir 25 ildən artıqdır. Deyir, sənəti sənətkar yaşadır, sənətkarı da xalq yaşadır.